Biz iki lider kimi ölkələrimiz və xalqlarımız arasındakı dostluq, qardaşlıq əlaqələrini gücləndiririk. Əsrlər boyu xalqlarımız mehriban qonşuluq və dostluq şəraitində yaşayıb. Bugün də bu belədir. Bu, həm ölkələrimiz, bölgə üçün, ilk növbədə Cənubi Qafqaz üçün çox şərtdir. Bunu dünən Prezident İlham Əliyev Gürcüstanın başnaziri İrakli Qaribaşvili ilə birgə mətbuata bəyanatında bildirib. Cənubi Qafqazda sülhün bərqərar olmasının vaxtı çatıb deyən dövlətimizin başçısı Azərbaycanın və Gürcüstanın hər zaman bir-birinin ərazi bütövlüyünü dəstəklədiyini vurğulayıb. Bütün beynəlxalq təşkilatlarda bu və digər xalqlarımızın maraqlarını əks etdirən məsələlərdə bir-birimizi dəstəkləyirik və bir-birimizin yanındayıq. Və ölkələrin ərazi bütövlüyü beynəlxalq hüququn fundamental prinsipidir və ərazi bütövlüyün pozulması qəbul edilməzdir və Azərbaycanın bu məsələ ilə bağlı mövqe bir mənalıdır. Biz bugün eyni zamanda Ermənistan-Azərbaycan normallaşma prosesinə də toxunduq. 3 il bundan əvvəl 2-ci Qarabağ müharibəsinin nəticəsində Azərbaycan öz ərazi bütövlüyünü bərpa etmişdir. Keçən ay bütün ölkə üzrə suverenliyini bərpa etmişdir. İndi isə Ermənistanla Azərbaycan arasında imzalanacaq sülh müqaviləsi üzərində biz fəal çalışmalıyıq və əgər biz buna nail olsaq, mən buna ümidliyəm. O zaman Cənubi Qafqazda tamamilə yeni bir siyasi vəziyyət yaranacaq. Cənubi Qafqaz ölkələri əməkdaşlığa üçtərəfli formatda başlaya bilərlər və bir çox sahələr üzrə əməkdaşlıq çox uğurlu ola bilər. Nəqliyyat, enerji təhlükəsizliyi, ticarət, qarşılıqlı sərmayə qoyuluşu, bütün bu mümkündür. Sadəcə olaraq biz bundan məhrum idik, ona görə ki, Azərbaycan uzun illər işğal altındaydı və təbii ki, bu vəziyyət imkan vermirdi ki, normallaşmaya doğru addımlar atılsın. İndi məqam gəlib çatıb və hesab edirəm ki, bu şansı əldən vermək böyük səhv olar. Bildiyiniz kimi, bugün bir neçə ölkə və eyni zamanda bəzi beynəlxalq təşkilatlar Ermənistan və Azərbaycan arasında gedən normallaşma prosesində öz dəstəyini göstərməyə çalışırlar. Biz bunu alqışlayırıq. Əgər bu bir tərəfli deyilsə və qərəzli deyilsə, əlbəttə istənilən vasitəçiliyi və yardımı biz qəbul edirik. Ancaq mənim fikrimcə yəni düzgün seçim və həm tarixi əlaqələri, həm coğrafi faktoru nəzərə alaraq, əlbəttə ki, bu sahədə Gürcüstan ola bilərdi və mən cənab başnazirə minnətdaram ki, o da bu sahədə mümkün olan vasitəçilik deməli, imkanlarını ortaya qoyur. Hesab edirəm ki, biz buna hazır olan ölkə kimi Ermənistandan da eyni yanaşmanı gözləməliyik və əgər Ermənistan tərəfindən də razılıq olarsa, dərhal bizim aidiyyəti qurumların rəhbərləri Gürcüstanda həm iki tərəfli, həm üç tərəfli görüşə gələ bilərlər.